Ağcabəd rayonunda xırda boynuzlu heyvan oğurlayan dəstli saxlanılıb. Rayonun Kəbirli kənd sakini Elməddin Quliyev polisə müraciət edərək bildirib ki, ona məxsus tövlədən 5400 manat dəyərində 18 baş xırda boynuzlu heyvanlar naməlum şəxs və yaxud şəxslər tərəfindən oğurlanıb. Bundan başqa rayonun Kəbirli kənd sakini Zakir Musayev rayon polis şöbəsinə ərizə ilə müraciət edərək bildirib ki, fərdi yaşayış evinin həyətindəki tövlədən ümumi dəyəri 1000 manat olan 5 baş qoyun oğurlanıb. Rayon polis şöbəsinə əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilib ki, Bakı şəhər sakini 21 yaşlı Emin Abbasov və onun dostu Ağcabədi rayon sakini Elnur Musayev əvvəlcədən əlbir olaraq vətəndaşlara məxsus heyvanları oğurlayıblar. Getdik, yığdıq çardaqdan 15 dənə qoyun, qazir apardıq, Sabirabadda satdıq, çıxdıq, getdik. Məsələn, qazir nə heyvan gəldi, götürdü, yapardıq. Əvvəlcədən danışmışdınız, kimsə təşkil eləmişdi bu qoyunu? Bir yerdə olmuş. Üçümüzə birləşdik, oradan götürəcəkdir. Sən də Bakıda yaşayırdın? Yox, Bakıda yox. Ağcabədə yaşayırsan, həmən kənddə yaşayırsan. Hə. Birinci bu təklifi sizə kim verdi ki, bu oğurluq edək? Elə üçümüz də bir yerdə. Nətə sən Ağcabədə olsun, onlar Bakıda olurlar. Yoldaşıq da. İstintaq zamanı oğurluq heyvanları həyətində saxlayan Məhəmməd Mirzəyev də oğurluq edilən avtomobilin sürücüsü Avtandil Tağıyev də saxlanılıb. Dərsərini işə çıxdım, zəng gəldi mənə. Götürdüm. Bir bəs qoyun var rayonda, yerə qoyun getirir. Mən də axşam sağa çıxdım. Tanıyırdın mı? Ya, qonşumdur. Hansı? Emin. Emin sizin qonşumdur? Bəli, qonşumdur. O birisiləri tanıyırdın? O birisiləri yox. Lənkəran rayon sakini Avtandil Tağıyevə məxsus qazel markalı avtomobillə yükləyərək Sabirabad rayonunda yerləşən Elxan Mirzəliyevə məxsus fermada ona satmışlar ucuz qiymətə. 15 qoyun 3000 manat pul vermiş. 3000 manat pul vermiş? Bəli. Bilirdiniz qoyunların oğlu? Vallahi yox. Amma qardaşım uşağı bilirdi ki, mən alver edelim. O Elnur da bilirdi ki, mən alver edelim. Dedilər, biz almışıq. Çörəyimizi ver, verirsə. Mən dedim, yaxşı qoyundursa saxlanmalı. Hə, götürərəm, baxıb götürərəm. Mən də Bakıdan gəlirdim, yol üstü zəhləşdik. Sabirabaddan keçəndən sonra bir də dostluq salı qoy var, onun qabağında rastlaşdıq bir-birimizə. Çıxdım heyvanlara, baxdım ki, heyvanlar yaxşı heyvandır. Dedim, qiymətin deyin, dedilər, 220 manat. Neyse, aşağı yuxarı, burə cəhli ənəməni 200 manatdan götürdüm. Həmçin keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində adları qeyd olunan şəxslər tərəfimizdən saxlanılmış, iş üzrə maddi sübut olan xırdabunuzlu heyvanlar tərəfimizdən götürülmüş və sahiblərini geri qaytarmışdır. Faktla bağlı rayon polis şöbəsində cinayət işi başlanılıb araşdırma aparılır.